Salam. Aleyküm salam. Hal-hazırda ne işle məşğulsan? Hal-hazırda mühendisleri, mutlakaları öldürmüşük. Silahımız ona göre çirklənib. Silahımız təmiz edirik ki, daha çok mutlakaları qıraq. Torpaqlarımızdan çıxardaq. Qoyraq dostlar geçsinler. Kəsək onları nəsil edirsin. Adın neydi? Özü təqdimi de. Adım Əsgər Maximanov Dursun. Allah'a Dursun. Dursun hal-hazırda döyüşdən çıxmışsınız da sizden bildiğime göre. Bax o döyüşdə nə kimin alətləriniz oldu sizin? Düşmənin yüksəkdə postu vardı. Oranı darmadağın elədik. Sonra oradan sonra vala düşdük. Bütün nə postu var idi tərtəl istiqamətində. Hamısından təmizlədik. Gəldik tərtədən çıxdıq. Yəni üstünlük bizdədir. Üstünlük bizdədir. Yine hal-hazırda da hazırlaşırsınız inşallah. Hal-hazırda döyüşə hazırlaşırsınız. Döyüşə hazırlaşırsınız. Sən kim oldun? Mən Şindiyə Belmətdin. Həmid oğlu. Elmətdin, necədir vəziyyətin? Əhvalın, ruhiyyən? Qəşəngdir. Hər şey qəşəngdir, hər şey yaxşıdır. Yüksək səviyyədə. İndi döyüşə hazırlaşırıq. Hər şey yaxşı olar. Torpaqlarımızı inşallah Allahın köməkliyinlə azad edəcəyik. Hər şey inşallah yaxşı olar. İnşallah, inşallah. Nə sözün var dostlarıma, qardaşlarıma, evə? Dostlarıma, qardaşlarıma. Hamısı möhkəm olsunlar. İnşallah yaxşı olar. İnşallah. Allahın köməkliyinlə. İnşallah. Allah'a emanet olun. Evimizə, işimizə qayıdarıq. İnşallah. İnşallah. Allah sizi qorusun. Amin. Sağ ol.